Ukraynalı tanınmış boksçular Vasili Lomachenko ve Aleksandr Usyk Rusiyaya karşı müharibədə orduya koşulublar. Sosial şöbəkələrdə hər iki idmançının hərbi formada fotoları yayımlanıb. Xatırladaq ki, Aleksandr Usyk daha əvvəl Ukrayna xalqına və Rusiya prezidenti Vladimir Putinə video müraciət edib. WBA Super, WBO, IBF və IBO versiyalarında mütləq dünya çempionu, həm vətənlərinə heç yerə getmədiyini, çətin zamanda olduqlarını və birləşməyin önəmi barədə danışıb. Vladimir Putinə də ismarıcı göndərən Usyk, bizimlə döyüşməyin, müharibəni dayandırın çağırışı edib. Əlavə edək ki, peşəkar karyerasında 19 görüş keçirən və hamısında qalib gələn 35 yaşlı boksçu dünya, Avropa və Olimpiya çempionu adına sahibdir. Vasili Lomachenko isə dünya çempionatında 3, yay Olimpiya oyunlarında isə 2 dəfə qələbə qazanıb. Karyerası ərzində 18 görüşdə qüvvəsini sınayan Vasili 11-i nokautlu olmaqla 16 dəfə qalib gəlib.